Və təfərratı ilə dövlət başçısının ixrac yönlü məhsul istehsalının artırılması ilə bağlı göstərişinə uyğun olaraq son illərdə ölkəmizdə çay plantasiyaları, fındıq bağları genişləndirilir. Ötən il çay plantasiyaları 1139 hektara çatdırılıb, 869 ton yaşıl çay yarpağı istehsal olunub. Fındıq istehsalı da artır. Təkcə Balakən rayonunda ötən il 6205 ton fındıq tədarük edilib. Onun da çoxu xarici ölkələrə ixrac edilib. Son illərdə yeni fındıq bağları salınmaqla ölkə üzrə bağların ümumi sahəsi 55 min hektara çatdırılıb. Hədəf isə 80 min hektardır. Xəbərləri izləyək. Çayçılığın inkişafına dair dövlət proqramının icrası nəticəsində 2027-ci ilədək əkin sahələrinin 3000 hektara, yaşıl çay yarpağı yığımının isə 8,5000 tona çatdırılması nəzərdə tutulur. Ötən il isə ölkəmizdə 869 ton yaşıl çay yarpağı istehsal olunub. Bu, 2017-ci ildəkindən 12% çoxdur. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzindən verilən məlumata görə, çay sahələri də ildən ilə artırılaraq 2017-ci ildə 1114 hektara, ötən isə 1139 hektara çatdırılıb. Bu isə 2010-cu illə müqayisədə 2 dəfə çoxdur. Həm də son illərdə çay plantasiyalarının salınmasında yeni texnologiyalardan istifadə edilir. 2018-ci ildə çay plantasiyalarının 35%, yəni 345 hektar intensiv, 627,8 hektarı super intensiv, cəmi 10% ənənəvi üsulla əkilib. Dövlət isə hər hektara görə 50 manat subsidiya verir. Balakəndə isə fındıq bağları genişləndirilir. Fındıqçılıq şimal qərb bölgəsinin digər rayonları kimi Balakəndə də kənd təsərrüfatının əsas sahələrindən biridir. Ötən il bu rayonda fındıq bağlarından 6205 ton məhsul tədarik olunub ki, bu da 2017-ci illə müqayisədə 819 ton çoxdur. Rayon əhalisi fındıqçılıqdan 18 milyon manat gəlir götürüb. Kənd təsərrüfatının ixrac potensialı yüksək sahələrdən olan fındıqçılığın inkişaf etdirilməsi ilə bağlı dövlət başçısının verdiyi tapşırığa uyğun olaraq son 3 ildə 4278 hektar sahədə yeni bağlar salınıb. Hazırda fındıq bağlarının ümumi sahəsi 9944 hektardır. Bu il daha 700 hektar sahədə yeni fındıq bağlarının salınması nəzərdə tutulur. Əkin sahələrində, meyvə bağlarında, eləcə də həyatyanı sahələrdə bol məhsul əldə olunması isə suvarma ilə çox bağlıdır. Ona görə də son illərdə ölkəmizdə əkin sahələrinin daha yaxşı suvarılması üçün yeni mənbələr yaradılıb. Bununla həm də 10 minlərlə hektar yeni suvarılan sahələr əkin dövriyyəsinə daxil edilib. Əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında Prezident İlham Əliyevin sərəncamına əsasən, bu il ölkəmizin 41 rayon və şəhəri üzrə 254 yaşayış məntəqəsində 300 subartezian quyusu qazılacaq. Bunlardan 7-si Masallının payına düşür. Quyular rayonunun Həsənli, Səmidxanlı, Öncəqala, Lürən, Şərəfə, Böyük Kolatan kəndlərində və Ərkivan qəsəbəsində qazılacaq. Mehriban Əsədova, Fatimə İsmailova, Xəbərlər. Əhalinin kənd təsərrüfatı məhsullarına tələbatının il boyunca ödənilməsində, daxili bazarın qorunmasında, tərəvəz məhsullarının idxalının tədricən azaldılıb, ixrac imkanlarının artırılmasında mühüm roluna görə ölkəmizdə istixanaların geniş şəbəkəsi yaradılıb. Bu günlərdə bazarlara çıxarılan kənd təsərrüfatı məhsullarının əsas hissəsi istixanalardan gəlir. Hazırda Hacıqabul rayonunda 20-yə yaxın irili xırdalı istixanalar fəaliyyət göstərir. Hacıqabul rayonunun Meyniman kəndindəki istixana kompleksi 14 hektar ərazidə salınıb. Burada yetişdirilən xiyar və pomidor həm daxili bazara çıxarılır, həm də xarici ölkələrə, əsasən də Rusiyaya göndərilir. İstixanaların keyfiyyətli məhsullarına il boyu tələbat var. Hazırda pomidor yığımı davam edir. Katlon sortu əkilib, müasir sortdur. Məhsullarımız Azərbaycanın rayonlarında və xarici ölkələrə satılır. Məhsulumuz boldur, normal yetişdiririk, keyfiyyətli məhsuldur, Tretlon sortudur. Alıcılarımız daimidir, malımız qalmır, gündəlik yığılan məhsulumuz satılır.
İstixanada məhsulun becərilmə vaxtı üzvü gübrələrdən istifadə edilir. Pomidor kollarının tozlanması isə xüsusi arı ailələri vasitəsilə aparılır. Mütəxəssislər deyirlər ki, müasir istixanaların üstünlüyü də elə budur. Məhsul açıq sahədəki kimi keyfiyyətini qoruyub saxlayır. Ümumiyyətlə, son dövrlər bu sahədə tətbiq edilən yeni texnologiyalar və becərmə üsulları belə təsərrüfatlara əlavə imkanlar qazandırıb. Bu da məhsuldarlıqda özünü göstərir. Kompleksdə müasir avadanlıq quraşdırılıb, soyutma və isitmə sistemləri, suvarılması, dam örtüyünün açılıb örtülməsi və digər proseslər tamamilə avtomatlaşdırılıb. Operator vəzifəsində çalışıram. Kompüter sistemi ilə istilikxanada pomidor xiyar yetişdirilməsinə, suvarmasına baxıram. Suvarmada hal-hazırda hava şəraitinə uyğun olaraq nə vaxt lazımdırsa o vaxtı suvarma idarə edirik. İstixananın işi nə qədər avtomatlaşdırılsa da burada 60-dan çox işçi çalışır. Ərzaq bolluğu yaratmaq və ixrac imkanlarını artırmaqla yanaşı, belə istixanalar əhalinin işlə təmin edilməsində də mühüm rol oynayır. Əsasən, Meyniman və qonşu kəndlərdən olan qadınlar burada il boyu işləyir, həm də becərmə ilə məşğul olur. Yetişən məhsulu toplayıb qablaşdıraraq satışa göndərirlər. Bunun müqabilində aldıqları əmək haqqından da razıdırlar. Muğan qəsəbəsində yaşayıram hal-hazır. Gəldim, müraciət elədim, məni işə götürdülər. Sağ olsunlar, hər tərəfli qarşılayırlar. Yeməyimiz, içməyimiz vaxtı-vaxtında, maaşımız yenə də vaxtı-vaxtında. Yəni ki, nə razılığımız yoxdur. Maşrut da sərbəstdir, gedirik, gəlirik. Yəni ki, inciliyimiz yoxdur. Hazırda istixanada pomidorla yanaşı xiyar yığımı da davam edir. Bəzi istixanalarda isə becərmə işləri aparılır. Bu isə bazara daim məhsul çıxarmağa imkan verir. Bu gün hal-hazırda gül dərmanıdır, 6-cı panikdədir. Qızlarımızın yarısı 1-ci panikdədir, xiyar dərimindədir. Yarısı da 6-cı panikdədir, gül dərmanıdır. Hazırda Hacı Qabul rayonunda 20-yə yaxın irili xırdalı istixana fəaliyyət göstərir. Onların ümumi ərazisi 30 hektara yaxındır. Yüzlərlə vətəndaşın çalışdığı istixana şəbəkələrində əsasən ixrac yönümlü pomidor, xiyar, badımcan, bibər və digər bosta məhsulları və tərəvəz yetişdirilir. Vaqif Nəcəfov, Surxay Təkşiyev, Arzu Xəlilova, Xəbərlər. Özünəməşğulluq proqramı indiyə qədər işsiz olan vətəndaşlara nəinki dolanışığını yaxşılaşdırmaq, eləcə də biznes qurmaq imkanı yaradır. Quba rayonu üzrə 143 ailə artıq öz fərdi təsərrüfatlarını qurub. Həmin ailələr malqarayla, şirniyyat və xalçaçılıq sexləri üçün müxtəlif avadanlıqla təmin edilib. Quba rayonunun Ərməki kənd sakini İdris Süleymanov özünü məşğulluq proqramına qoşularaq şəxsi biznesini quranlardandır. Heyvandarlığa marağı olduğundan məşğulluq mərkəzinin təlimlərində iştirak edərək biznes planını bu sahə üzrə hazırlayıb. Planı bəyənilib. Ailə təsərrüfatını yaratmaq üçün ona 2 baş iri buynuzlu malqara verilib. Bir ay təlimlər keçdim. Bir aydan sonra məni həmin heyvanlarını gördüyünüz 2 dənə heyvanla məni təmin elədilər. Şəraitim mənim, tövlə şəraitim normal vəziyyətdədir. Hal-hazırda yemim var, arpam heç çəkilməmiş var, ot preslərim var. Yəni, əsas vacib, heyvanlar lazımdır, vacib hər şeyim var. Özünəməşğulluq proqramının üstün tərəfləri çoxdur. Təqdim olunan aktivlər hesabına yaradılan fərdi təsərrüfatlar böyüdükcə, nəinki ailə üzvləri, hətta digər işsiz vətəndaşlar da belə təsərrüfatlarda iş yerləri ilə təmin olunur. Beləliklə, həm vətəndaşlar üçün yeni iş yeri yaranır, həm də kənd təsərrüfatı inkişaf edir. Elə həm söhbətimiz İdris Süleymanovun da gələcək planları bu istiqamətdədir. Gələcəkdə də bu sahəni genişləndirib, daha da təkmilləşdirib, bəlkə işçi qüvvəsi də özümə tələb cəlb eləyirəm və bu da bir növ dövlətə bir xidmət deməkdir ki, harasa bir işçiyə də sən buradan maaş verə bilərsən, genişləndirsən, hal-hazırda o barədə fikirləşirəm. Proqramın digər iştirakçısı isə İradə Süleymanovadır. O da öz gücü ilə kiçik heyvandarlıq təsərrüfatı yaratmağa bir neçə dəfə cəhd etsə də istəyinə nail ola bilməyib. Məşğulluq mərkəzinə müraciət edib, özünü məşğulluq proqramına qoşulandan sonra isə bu problem həllini tapıb. Deyir, heyvandarlıq çox gəlirli sahədir. Ona görə də özünü məşğulluq proqramı çərçivəsində layihəmi bu istiqamətdə hazırlamışam. Bir müddətdir ki, bu inliklə mənə ərzildi bu inliklə. Gələcəkində istəyirəm ki, artırım. Ot tədarikim varımdır. Dağlıq yerdə yaşayıram mən. Tövləm şəraitim, hər şəraitim var. Saxlamağa da imkanım var. İmumilikdə Quba rayonu üzrə 143 ailə özünü məşğulluq proqramı çərçivəsində mal və materialla təmin edilib. Onlara bu təsərrüfatları genişləndirmək üçün müvafiq məsləhət xidmətlərinin göstərilməsi də nəzərdə tutulub. Hazırda daha 800-ə yaxın sakin də öz biznes layihələri ilə 3-cü özünü məşğulluq proqramında iştirak üçün müraciət ediblər. Elnur Teymurov, Elçin Qurbanov, Mehriban Əsədova, Lalə Məmmədova, xəbərlər. Fevralın